Aziz ve hürmetli, değerli kardeşler, ilk önce sizleri Allah'ın selamıyla selamlıyorum. Mevzumuz bugün hasais-i ehl-i sünnet, yani ehl-i sünnenin hususiyetlerinden, özelliğinden olacak. Yani ehl-i sünnet diğer firkelerden farklı olarak özelliği nedir? Veyahut da onların hususiyetleri nedir? Ehl-i sünnenin diğer firkelerden olarak yani hususiyetlerinden birincisi, yani hususiyetleri daha çoktu. Yani hususiyetler daha çoktu. Lakin biz bir neçe hususiyeti zikredeceğiz inşallah. Onlardan birincisi ennehum ehlül vasat vel i'tidal. Yani bilin ki ehl-i sünnet yani hususiyetlerinden birincisi onlar orta yol tutanlardı. Onlar her bir işte, her bir emelde orta yolu tuturlar. Necek ki Allah-u Teala diyor ki وَكَدَٰلِكَ جَعَلْنَاكُ اُمَّةً وَسَطًا. Biz sizleri orta ümmet ettik. Ona göre işlerin en hayırlısı orta yol olandı. Ve Peygamberimiz sallallahu aleyhi ve sellem diyor خَيْرَ الْاُمُورَ اَوْسَطُهَا. İki işlerin en hayırlısı orta yol olandı, orta yolu tutandı. Yani bu meselede yani alimler kayda çıkarır ve deyir ki nice ki yani ümmetler arasında Peygamberimiz sallallahu aleyhi ve sellem ümmeti orta ümmet olduğu kimi ehl-i sünne ve cema da firgelerin arasında orta bir firgedir. Orta bir yol cemaattı. Ve diğer ümmetler Peygamberimiz olsan ümmeti diğer ümmetler arasında orta ümmet sayılır. Diyecek ki Allah Teala diyor ki وَكَدَٰلِكَ جَعَلْنَاكُمْ اُمَّةً وَسَطًا. Sizleri orta ümmet ettik. Onların orta ümmeti olması o demeydi ki Yahudilerle Nasranilerin arasında yani orta ümmetti. Yahudiler misal için Yahudiler İsa Aleyhisselam'la bağlı diyende onlar diyor ki o peygamber değil. Onu peygamber kimi kabul etmediler. Ve Nasraniler de peygamber, yani İsa Aleyhisselam'ı yani şiştirirler ve dediler ki Allah'ın oğludur ve üçüncüsüdür. Bu dereceyi kaldırırlar. Ama ehl-i sünne ve peygamberimiz olsa ümmeti ise deyir ki İsa Aleyhisselam Allah'ın kuludur ve elçisidir. Abdullah ve Resulü. Allah'ın kulu ve elçisidir. Ve hemçini de Ehl-i sünnet ve cema diğer firgelerin içerisinde en orta firgedir. Onlar işlerinde daima orta yolu seçirler. Orta yolu götürürler. Diyecek ki havariciler yani büyük günah sahibini tamamıyla İslam'dan çıkarırlar. Ve murciyeler de büyük günah sahibini deyir ki iman getirdikten sonra her hansı bir günah ederse onun imanına hiçbir tesiri yoktur. Ama ehl-i sünnet ve firkesi deyir ki, cemaati deyir ki, büyük günah sahibi Allah'ın iradesi altındadır, isteği altındadır. Allah-u Teala istese bağışlayar, isteyerse azap verer. Yani burada da ehl-i sünnet, yani bunun gibi misallar çoktu. Yani ehl-i sünnet burada da öz mevkiini orta yolda gösterdi. Ona göre daima yani doğru yol, düzgün yol Peygamberimiz sallallahu aleyhi ve sellem öğrettiği orta yoldu. Daima her bir işte Müslüman daima çalışmalı ki orta yolu götürsün, orta yolu tutsun. Ve hemçiniz ehl-i sünnenin hususiyetlerinden ikincisi de ihtisaruhum ala kitab ve sünne. Ehl-i sünnet daima yani itikadını ve dinini kitap ve sünneden götürür. Diğer firkelere nispeten onlar uydurma hurafetlerden götürürler, uydurma hadislerden götürürler, yuhulardan götürürler. Ama ehl-i sünnenin özelliği odur ki onlar dinlerini yalnız kitap ve sünneden öğrenirler. Egidesini yalnız kitap ve sünneden götürürler. Çünkü kitap ve sünnet yani şeriat kitap ve sünneyle
həyata keçməlidir. Əgər bir müsəlman ibadətini dinli yaşamaq istəyirsə, mütləq etdiyi ibadət, etdiyi əməl mütləq kitab və sünnəyə dayanmalıdır. Onun yəni kənarından olan hər hansı bir əməl, kitab və sünnədən xaric olan hər hansı bir ibadət Allah qatında məqbul deyil. Hətta yəni kitab yəni İmam Şafii rəhməhullah hər hansı bir məsələdə kitab və sünnə ilə hökm verir və soruşurlar ki, biz İmam Şafii deyirlər ki, sənin fikrin nədir? O deyir ki, mən Allah və Rasulünün hökmünə hökm verirəm və siz soruşursunuz ki, sizin fikriniz nədir? Və İmam Şafii rəhməhullah bu məsələyə qəzəblənir. Və buradan çıxır ki, əhl-i sünnə bütün dini məsələləri, etiqadi məsələlər daima kitab və sünnəyə sürkənir. Bu onların xüsusiyyətlərindəndir. Və həmçinin əhl-i sünnənin xüsusiyyətlərindən birisi də Leysə ləhum imamun muazzam, yəni onların yalnız bir imamı var, tam şəkildə, ixtilafsız, birbaşa sözü daima qəbul olunan, sözü daima götürülən, qəbul olunan o da Rasulullah s.ə.v-dir. Çünki Peyğəmbərimiz s.ə.v-in sözü bütün həyatımızda örnək kimi götürülür hər bir məsələdə. Amma digər şeylər isə, digər fikirlər isə, digər insanların, alimlərin fikirləri götürülə də bilər, götürülməyə də bilər. Amma əhl-i sünnə yalnız bir yəni imam kimi, peyğəmbər kimi yalnız peyğəmbərimiz sallallahu əleyhi və səlləm-in sözünü bir dəfəlik götürə bilər. Bir dəfəlik qəbul edə bilər. Amma digər alimlərin sözləri isə qəbul olunma, yəni tam şəkildə bir dəfəlik qəbul oluna bilməz. Mütləq kitab və sünnəyə dayanmalıdır. Belə bir qayda da var ki, alimlərin sözləri müstəqil şəkildə qəbul olunmur. Alimlərin sözləri müstəqil şəkildə qəbul olunmur. Yalnız alimin sözü kitab və sünnəyə dayanarsa, o zaman qəbul olunur. Və həmçinin də bu mövzuda da, yəni görsənir ki, Peyğəmbərimiz sözü, yəni əhl-i sünnənin xüsusiyyətlərindən deyir ki, Peyğəmbərin sözünü, yəni, önə aparması, önə götürməsi, ona daha üstünlük verməsi bu əhl-i sünnənin sifətlərindəndir. Və beləliklə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, "Əleykum bi sünnəti və sünnəti xulafə-i raşidin." Sizin üzərinizə mənim sünnəm və xulafə-i raşidin sünnəsi. Yəni ondan bəlkə yapışın. Ondan hətta hədisdə deyir ki, yəni sünnəmlə xulafə-i raşidin sünnəsindən azı dişlərinizlə belə yapışın. Və hədisin sonunda deyir ki, "O iyyakum muhtətatu umur." Və dində yeniliklər çıxartmaqdan, dində hər hansı bir yenilik çıxarmaqdan uzaq durun. Bu əhl-i sünnənin xüsusiyyətləridir və həmçinin də əhl-i sünnə təzimi sələf-i salih, əhl-i sünnə sələf-i salihin düşüncəsini, onların anlamını yəni üstün götürür. Daimə sələfin hər hansı bir məsələdə, yəni sələfin məsələsi, anlamı varsa o zaman onu üstün tuturlar. Necə ki, yəni qayda olaraq deyirlər ki, hər hansı bir etiqadi məsələdə yəni sələfin fəhminə müxalif olarsa, etiqadi məsələdə sələfin fəhminə müxalif fəhm olarsa, o həmən düşüncə, həmən fəhm qəbul olunmur. Və beləliklə əhl-i sünnə daimə yəni kitab və sünnənin sələfin fəhmi ilə başa düşür. Onların düşüncəsi ilə anlayır. Və ona görə də deyirlər ki, etiqadi məsələlərdə sələfin fəhmindən başqa fəhm qəbul olunmur. Bu, əhl-i sünnənin xüsusiyyətindəndir. Və həmçinin əhl-i sünnə deyir ki, لَنَّ طَرِيقِ السَّلَفْ أَسْلَمْ وَاَعْلَمْ وَاَحْكَمْ Yəni, sələfin yolu salamat olan, doğru olan, bilikli olan bir yoldur. Daim əhl-i sünnə, yəni xüsusiyyətlərindən odur ki, yəni onlar bütün şəri məsələlərdə, etiqadi məsələlərdə sələfin fəhmini üstün tuturlar. Və sələfin xüsusiyyətdə, əhl-i sünnənin xüsusiyyətlərindən birisi də yəmuruna bil məruf və yənhəvuna anil münkar. Əhl-i sünnə daimə yaxşı işi əmr edir, pis işlərdən çəkindirir. Bu onların xüsusiyyətləridir. Onlar daimə insanlara yaxşı işi əmr edib, pis işdən çəkindirən bir ümmətdir. Necə ki, Allah-u Teala deyir ki, kuntum xeyrə ümmətin uxricətinnəz təmuruna bil məruf və tənhəvuna anil münkar. Siz ümmətlər arasında ən xeyirli ümmətsiz ki,
yaxşı işləri əmr edib, insanları pis işlərdən çəkindirirsiniz. Və həmçinin əhl-i sünnənin sifətlərindən birisi də, onlar daimə özlərini İslama nisbət edirlər və əhl-i sünnə cəmaat adlandırırlar. Bəzi firqələr, yəni əks olaraq, yəni xavaric, mu'təzilə, murciyə, əşairə, yəni bu firqələrdən fərqli olaraq onlar özlərini əhl-i sünnə və cəmaat firqəsi olaraq adlandırırlar. Və həmçində əhl-i sünnə sifətlərindən birisi də hırsum alə cəmaat. Əhl-i sünnə daimə cəmaatlığı qoruyur. Daimə cəmaat olmağa çalışır. Çünki yəni Qur'an-ı Kerimdə Allah Teala deyir ki, cemaatla bağlı olunda meselelerde deyir ki ve la tekunu kellezine teferraqu ve ihtelafu min ba'di ma ca'ahum bayyinat. İki o kesler kim olmayın ki onlara açık aydın delil geldikten sonra onlar parçalandılar ve firqelere bölündüler. Ehl-i sünnet bunlara muhalif olarak onlar daima cemaatlığı koruyurlar ve cemaat olurlar. Ve Allah Teala Kur'an-ı Kerim'de dedi ki: "Va'tasimu bihablillahi cemian ve la teferraqu." Allah'ın ipinden mühkem yapışın ve firqelere ve cemaatlara bölünmeyin. Ve hemçinin ehl-i sünnenin sıfatlarından birisi de onlar birbirlerini Allah için sevirler ve birbirlerini Allah için buğz edirler. Çünkü sevgi Peygamberimiz sallallahu aleyhi ve sellem dedi ki yani Allah için sevmek yani imanın en yüksek ipidir. Onlar Allah için severler ve Allah için birbirlerine buğz ederler. Bu ehl-i sünnenin sıfatlarından birisidir. Ve hemçinde ehl-i sünnenin sıfatlarından ennehum yuqaddimuna nakl alel akıl. Ehl-i sünne daima delili ağla tabi etmirler. Ağlı delile tabi edirler. Daima onlar ağıllarını delile tabi edirler. Yani digər bidət əhlilərindən fərqli olaraq onlar isə ağıllarına tabi olan dəlilləri götürürlər, tabi olmayan dəlilləri isə qəbul etmirlər. Və biz də bilirik ki, ağılla bağlı, yəni əqidə məsələlərində mütləq əhl-i sünnə digər firqələrdən, əhl-i bidət əhlindən fərqli olaraq onlar daimə əqidə məsələlərində ağıla yer vermirlər. Çünki əqidə məsələləri qeybi məsələ olduğu üçün əqidə məsələlərin çox faizi hamısı qeybidir. Bildiyiniz kimi cənnətə iman gətirmək, cəhənnəmə iman gətirmək, Allaha, mələklərə, kitablara, axirət gününə bunlar hamısı qeybi olduğuna görə bu məsələdə ağla yer yoxdur. Onlar ağılla hökm verə bilməzlər, yəni müstəqil şəkildə ağla tabi olmurlar. Mütləq ağlı dəlilə tabi edirlər. Amma digər firqələr isə bildiyiniz kimi onlar hər hansı bir Allahın ad və sifətləri mövzusuna gəldikdə necə, nə cür, belə suallar verirlər. Deyəndə ki, Allah-u Teala əli ilə yaratdı, onlar deyir ki, necə, nə cür, amma əhl-i sünnə olduğu kimi isbat edir. Çünki qeybi məsələlər, ad və sifətlər də qeybi məsələlərdəndir. Və ona görə Quran-ı Kərimdə və Peyğəmbərimiz olsun sünnəsində ad və sifətlərlə bağlı məsələlərdə Allah-u Teala və Rasulü necə ispat edibsə o formada ispat edirlər və nə formada Allah-u Teala özündən münəzzəh edibsə, uzaq tutubsa, onları, eybləri ondan uzaq tuturlar. Bu əhl-i sünnənin yəni mənhəcidir və xüsusiyyətlərindən birisidir. Və həmçinin əhl-i sünnə xüsusiyyətlərindən ənəhum yənsəxun əl-muvafiq və əl-muxalif. Əhl-i sünnənin xüsusiyyətlərindəndir ki, onlar daimə nəsiyyət verirlər. Özlərinə uyğun olanlara və yaxud da onlara müxalif olanlar fərq etməz. Daim onlar nəsihət verirlər. Çünki bu hədisi əsasən əd-dinu nəsihə. Din nəsihətdir. Bu baxımından əhl-i sünnə və cəmaa xüsusiyyətlərindəndir ki, onlar daimə özlərinə müxalif olan da olsa və uyğun gələn də olsa fərq etməz. Daim onlar nəsihət verirlər əks tərəfə. Necə ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm dedi ki, "Ədin nəsihə qulna limən ya Rasulullah?" Sahabə də soruşdu, "Ya Rasulullah, kimlər üçün?" dedi ki, "Lillahi və kitabih və li rasulih və əmmətil müsəlmin və əmmətihim." Allah'a olan nəsihət, peyğəmbərlərə olan nəsihət
ve imamlara olan nasihat ve ammetül müslimin ve mümin müslümanlara olan nasihat. Ve bu saydığımız sıfatlar, bunlar hamısı ehl-i sünne ve cemaanın sıfatlarıdır. Allah-u Teala bizi eşidi faydalanlardan eylesin. Allah-u Teala bizi heyyi, güzel hususiyetleri özünde cem eden bir cemaat eylesin.